qanunsuz şəkillər çaldı. Bəs niyə bağlı gətirilə bilməsiniz? Avqustun 20-sində tək başına etiraz aksiyası keçirən Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalı Səhnədə İskəndərli polis tərəfindən saxlanılaraq məhkəmə qarşısına çıxarılmış və məhkəmənin qərarı ilə ona 60 tutqa inzibati həbs verilmişdi. Bugün Bakı Apellyasiya Məhkəməsində Səhrədar İskəndərlinin ilkin məhkəmə qərarından apellyasiya şikayətinə baxılıb. Məhkəmə ilkin instansiyanın qərarını qüvvədə saxlayıb. 19 yaşlı Səhrədar İskəndərli şərhlənərək həbs olunduğunu və bunun sırf etiraz aksiyası ilə əlaqəli olduğunu bildirib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin sədri Emil Səlimov Kanal 13 müsahibəsində bildirib ki, hakimiyyətin bu həbslərdə əsl məqsədi xalqın gözünü qorxutmaqdır. Bu gün AXCB Gənclər Komitəsinin Səhadar İskəndərli barəsində tutqalı həbsdən verilən apellyasiya şikayətinə baxıldı. Qərar təbii ki, ərzən olduğu kimi qüvvədə qaldı. Səhadar İskəndərli 2 ay müddətində 206-cı maddə ilə bildiyim qədər bu maddə direk istifadəçi maddəsidir. Bu maddə ilə şəhərlənərək həbs olunub. Səhadar bəy hamıya bəllidir ki, şəhərin mərkəzində tək adamlıq aksiya keçirdiyinə görə hədəfə gəldi və həmən gün polis tərəfindən saxlanıldı və barəsində həmən bu dediyim maddə üzrə iş açıldı. Səhadar bəy bizim Gənclər Komitəsinin ən fəal gənclərindən biridir. O, baxmayaraq ki, yay dövrüdür, pasiv dövr hesab olunur, mitinglər yoxdur, amma çıxıb tək başına bu hökumətə İlham Əliyev və istefa siyasi məfsir azadlıq tələbiyyəli miting keçirmişdi və gənclərin mövcud rejimə qarşı dirənişin növbəti bir nümunəsini göstərmiş oldu. Səhadar bəy və ondan qeyri digər gənclərimiz son günlərdə, bir həftə ərzində 4-5 nəfərimiz hədəfə gəldi. Onların istiqalıq alanlar da oldu, cərimələnmələr də oldu. Məqsəd təbii ki, qarşıda gözlənilən böyük kütləvi xalq etirazlarının qarşısını almaq və partiyamıza qarşı, xalq cəbhəsinə qarşı, xüsusi qəbulların qarşısını almağa hesablanır. Söhbət ondan gedir ki, qarşıda siyasi gərgin bir mühit gözlənilir. Burada təşkilatçılar, mitinqləri təşkil edən qüvvə əsasən Xalq Cəbhəsi Milli Şuradır, onun da elektoratı Gənclər Komitəsidir və bir neçə gənci tutmaqla həm Gənclər Komitəsinin işini çətinləşdirməyə yönəlir hədəf, həm də ümumi burada əsas məqsəd xalqın gözünü sanki qorxutmaqdır. Amma baxmayaraq ki, bunlara bir dərs olmalıdır ki, yanvar ayından bəri bir ay içində 50-nə yaxın gənc ümumiyyətlə partiya təşkilatı tutmuşdular. 3-4 ay mitingin qarşısını ala bilmədilər, effektin, hansı canlanmanın qarşısını ala bilmədilər bu həbslərlə. Bir yenidən belə bir qənaət yaranıb ki, sanki bu dəfə bir neçə nəfər tutmaqla təşkilatlanmanın qarşısını alacaqlar və qarşıdakı aktiv siyasi mühitə bir zərbə vurmuş olacaqlar. Xalq cəbhəsi olaraq biz bu prosesi pisləyirik, gənclərə, fəallara qarşı təqibləri, təzyiqlər, həbslər durdurulmasını tələb edirik və bu işi, heç bir perspektivin olmadığını bəyan edirik. Gözləmədim.